Assalomu alaykum muhtaram qarindoshlar. Ko'rayotganingizlar Erkin Osiyo radiosi Uyg'ur bo'limi to'g'ri televiziyasining Abdulla xabarlar sahifasi. Mazkur sahifamizda bu hafta jarayonida berilgan muhim xabarlarni bir qator eslatib o'tamiz. Men Erkin. Men Aqida. Uyg'ur milliy harakati rahbari Robiya Qodirxonim 20 oktyabr bir qism Yevropa ellarida olib berilgan xalqaro faoliyatlarda Uyg'ur masalasini tanishtirish safarini boshladi. Rabia Qadirxonim bu navbat Fransiya va Italiya qatorliq Yevropa ellarida 5 kunlik ziyorat qilib boradi. Rabia Qadirxonim oldi bilan Fransiyaga berib, yo'qolib ketish taqdirida ostidagi Uyg'ur milliy madaniyati haqida maxsus doklad berdi ekan. Rabia xonim Fransiyadagi 2 kunlik ziyoratini oxirlashtirgandan keyin 23 oktyabr Italiyaning Rim shahrida o'tkaziladigan Erkinlik marshi nomli faoliyatga muhim yetakchi sifatida ishtirok qiladi. Rabia Qadirxonim texi yaqinda Shvetsiyada ziyorati bo'lgan edi. Xitoyda yangidan e'lon qilingan 100 milliarderning 8 nafari Uyg'ur elidan chiqqan bo'lsa-mu, bularning hammasi Xitoy millati ekan. Ma'lum bo'lishicha bu 8 Xitoy milliarderning umumiy boyligi 39 milliard 900 million yuan bo'lib, bularning boyligi Uyg'ur rayoni yillik umumiy ishlab chiqarish qimmatining 10% ni egilgan. Sanlıq məlumatlarına qaraganda Uyğur rayonunun 2009-cı illik ümumi işləp çıxırış qiyməti 227 milyard 200 milyon yuan bolğan. Uyğur küzətkişlərinin bayqışçı bu 8 nəfər Xitayının hamısı Uyğur rayonuna 1990-cı illərdən keyin kəlgan ikən. Xitay dairələri Uyğur elində 4 orunda çoğ tiplik neft ayırış bazası qurmaqçı. Xitay münasibətlik dairələri Uyğur ilədə 4 orunda çox tiplik neft ayırış bazası qurub, yıllıq ayırış miqdarını 40 milyon tonluq yetkizdi ekan. Xitay xalq toridi göstərilishçə, məzkur neft ayırış bazaları Maytaq, Qarmay, Ürümçi, Kuça qatarlıq yaylarda yasaladı ekan. Qərb əllərində ilib verilən tədqiqat nəticələrində məlum bolishçə, neft ayırış zavodu hava, su və torpağı əğir dərəcədə bulğaydığan əsləhələrdir. Xitay xalq gazetəsində verilən xəbərdə Uyğur iligə qurulduğun məzkur zavodlar kəltirib çıxırdığın mühit məsələsinin qandaq hal qılındığanlığı göstərilməyən. 2009-cı ildəki 5-ci iyul Ürümçi vəqəsindən keyin Uyğurlar Xitay hökumətinə Uyğur ildəki məsələ haqqında təklif yollab, Uyğur ildəki milli territoriyalik avtonomiyanın yerliklərin mənfəətini qoğdayamaydığanlığını göstərdi. Bu Uyğurç təklifinin birinci qismida Uyğur eldiki idari organlarının Xitayla işləydiğən idari organlarına ayınlıb boğanlıqı, asanlıq millətlədən ali məktəb və texnikumunu bütürgənlərinin mü, işqi oranlaşamaydıqanlığı köstülgən, təklifti mündaq deyilgən, Uyğurla hukuksız, itibarsızlıqdan iqtisadi cəhətdi namrat, marib cəhətdi qalaqalət küçüb qaldı. Cəmaat xəbislik organları xəlqi təhdid və him saldıqan organqa ayınlıb qaldı. Təklif deyəni 5-ci iyul vəqəsindən keyin minglığan Uyğur yaşlarının nahaq qolğa ilinğanlığı. Axırı heç qandaq günah atalmay qoyub berilgənlərinin mi xizmət orınını əsliyə keltirəmigənligi göstərilgən. Yeñisar nayisidik saqçı orqanları Yeñisardik avtobus şoförlərinə məxsus yığın çağırıb, ərizdar Hekim Seyitni Sögət yezisidən başqa yerlərə aparmaslıqqa qədər ağaqlandırğan və xilaflıq qılğıçılarının cəzağı tartıldığanlığını göstərtkən. Bunun bilan arzdor Hekim Seyit bu yilning ichida 20 qitimdan ortiq avtobusdan tushirib etilgan. Yeñisar dehqonlarining ovozi deb nomi chiqqan arzdor Hekim Seyit oldingi yili Yeñisar nayisidagi dehqonlarning majburiy parnik terixchiligiga selinish ahvoli haqida arz boshlagan. Hukumat arzga quloq solmagandan keyin Hekim Seyit ahvolni radiomiz orqali dunyoga ochqarlagan edi. Hekim Seyitning yaqin bildirishicha, u arzda o'tirib qo'yilgan masalalarning ko'p qismi hal bo'lgan. Amma onun bildirişçi bu əl boğan məsələlər Yeñisar nayisidəki məsələlərinin pəqət 100-dən və ya ki 1000-dən bir qismindil ibarət ikən. Amerika Dövlət Məclisi Xitay İşlər İcraiyyə Komiteti çərşənbə günü çağırılğan yumlaq üstəl yığınında Uyğur və Tibet vəziyyəti nöqtəli qaldı oturu qoyuldu. Bu qitimqi yığın Xitay İşlər Komiteti ötkən həftə tamamlığan Xitay haqqındakı 2010-cı illik doklatının elan qılınış münasibəti bilən çağırılğan. Жығында Қытай ішілі комитет қадымы Кәра Абрасомның әскертіше Қытай ішілі комитеті илан қыған докладыды көстілгіндәк 2010-лі Ұйғыр Аптыным районының кішілік оқуқ вәзиетті техмуна чарлашқан. Кәра Абрамсон мұндақ дәйді. 5-ci июл вәқасының 101-шіге әйшіп, дайырлі районды бұрын мүсілі көріліп бақмыған контроллық нүйолы қойды. Шындақла халқы қаратқан назаратчылығын күчейтіп, төрбәтлерінің мәшғулатыны бұжыл 5-ci ай қадар чәкледі.
Çarşamba kün keçigindi yana Tibet vaziyetigimi qarap çıkıldı. 19 ve 20 oktyabr Xitayning Çinxay ülkesi Rekon ayısıdaki mınlıgan Tibet okuguchi rayondaki Tibet mektepleride yolga koyulmakçı bolgan Xitay marifini umumlaştırış islahatıga qarşı keng kölemlik namayış elip bargan. Radiomuz egalige uçurlarda ma'lum bo'lishicha, bu qitimqi namoyishga mazkur noyadagi taxminan 5000 dan 7000 gacha bo'lgan Tibet o'quvchi, o'qituvchi va bir qism Tibet rayiblari qatnashgan. Namoyishga qatnashgan bir o'quvchining bildirishicha, yaqinda yerli hukumat doiralari Tibet tilidagi maktablarda Tibet tili adabiyotidan boshqa barliq darsliklarining Xitoy tilida o'tildiganligini uqtirgan. Bu Tibet xalqining kuchli noroziligini qo'zg'agan. Bu vaqa Xitoy hukumatı Uyg'ur elidimi qo'sh tillik ma'rif siyosatini yo'lga qo'yib, Uyg'ur tilini ma'rif sohasidan siqib chiqarishga boshlagan mazgilga to'g'ri keldi. 16 oktyabr Almaty atrofidagi xizmat Abdulin nomidagi Uyg'ur o'tir maktabida ataqli Uyg'ur yozuvchi marhum Xizmat Abdulinning haykalining yopqini ichish marosimi o'tkazildi. Uyg'ur yozuvchisi Xizmat Abdulinning haykali maktab qorasiga tiklangan bo'lib, haykal uning yillik tavallidiga beg'ishlangan. Marosim qatnashgan yozuvchi shoirlar, o'qituvchi o'quvchilar, shundaqlar yezi aholisi, marhum yozuvchining xalqqa qimmatli asarlar va o'chmas izlarni qoldirib ketganligini tilga olib, uni aslab o'tdi. Marhum Xizmat Abdulin 85 yili 60 yoshida olamdan o'tgan. O hayat vaqtida Uyg'ur eli to'g'risida nurg'un she'r, hikoyalarni va Turpan tavasida taqdir va o'tliq chambar nomli romanlarni yozgan. Uning bir nechta kitoblari rus tiliga tarjima qilingan. Hurmatli televizor ko'rguchilar, yuqorida sizlarga haftalik xabarlar programmamiz bo'yicha bu hafta jarayonida yuz bergan muhim xabarlarni aytib o'tdik. Kelar juma kuni ko'rishaylik. Xush vaqt bo'linglar. Xayr xush.